Bir məlumat yayılıb ki, neftçi əcnəbi idarəçi axtarır. Yəni, əcnəbi idman direktoru gətiriblər, Jens Andersen. İndi Fərrux Mahmudovun yerinə də əcnəbi baş icraçı direktoru axtarırlar. Və adam baxır və o sözün bitdiyi yer deyilən bir anlayış var. Biz sözün bitdiyi yerə çatmışıq. Bu, Jens Andersen gəldi. Cəmaat bu tənqid edir ki, bu adam manat ekvivalentinə götürsə 1 milyon manat maaş alır ilinə. Gördüyü işdə göz qabağında ümumiyyətlə iş görmür, başlayır ki, mən tikinti ilə məşğulam, belə elə. İndi də o azmış kimi gedib bir dənə də istəyirlər xaricdən icraçı direktor gəlsin və biz görürük ki, ümumiyyətlə qeyri-futbol adamları da futbola girirlər, işləyə bilmirlər. Xaricdən gələnlər ümumiyyətlə bir başqa planetə düşürlər, ümumiyyətlə işlədən baş çıxara bilmirlər və indi maraqlıdır. Sanki bu neftçi rəhbərliyində bir qrup adam var, razıdırlar ki, bax bu neftçinin idarəçi postunda əcnəbi işləyə bilər, basketboldan gələn şəxs işləyə bilər, bəlkə gedib bir həkim də gətirə bilərlər, gedib başqa sahədən kim gəlir gəlsin. Amma neftçidə uğurlar qazanmış Tarih Süleymanovun ayaq ora dəyə bilməz. Yə, nə olur olsun, dünya yer göy dağılsın, hər şey əksinə getsin, bir dənə Tarih Süleymanov oru yaxın buraxmıyor. Niyə bu adamın namizədliyi müzakirə olunmur? Təcrübəli kadrdır, savadlı kadrdır. Bu bir qrup ki, adam var, orada təyin olunub. Qardaş, bu adamlar bacarmırlar da bu işi. Məcbur deyil ki. Səbəblər müxtəlifdir, amma bacarmırlar. İkincisi, mən həmişə fikirləşirəm, belə bir suallar var. İndi deyə bilərsiniz ki, niyə əcnəbi baş icraçı direktor axtarırlar? Bax, sual var da. Mən sizə deyim, niyə? Bu mənim şəxs təhlilimdir. Çünki orada elə adamlar var ki, onlara üzdə olub da əslində heç bir işə qarışmayan şəxslər lazımdır. Bundan biri Jens Andersen'dir. Ad olsun ki, bura əcnəbi idman direktoru var. Hamı öyle ki, heç bir iş görmür Jens Andersen onda. Biri bizim çox yaxşı tanıdığımız Zaur Əzizovdur. Fikir verin, son bir ildə mənim əslində Zaur Əzizova Qəbələdən çox böyük hörmətim və onun ümumiyyətlə yaxşı futbol idarəçisi olmağı ilə bağlı düşüncələrim var idi. Əslində, bəlkə bugün də var. Amma neftçidə onu bu adam tarmar elədi. Və bir ildə Zaur Əzizov oradadır. Sual verin, Zaur Əzizov nə iş görür? Heç kim bilmir. Gah deyirlər köməkçidir, gah deyirlər akademiyaya baxır, gah deyirlər bu işə baxır və heç bir işə də baxmır. Amma orada lazımdır. Bilirsiniz nəyə görə lazımdır? Bir var, məsələn, Ceyhun Rızayev. Sabah bir şey oldu, məsuliyyəti Ceyhun Rızayevin. Soruşsaq, Ceyhun bəy, nə iş görmüşsünüz? Düzdürmü? Bir də var ki, Ceyhun, Emin, Yaşar Məllin, filan kəs adam çoxdur və məsuliyyət payı bölünür hamının arasında. Bugün sadəcə bu adamlara mən belə istəyirəm ki, kənardan bir maket tipli bir figur oturtmalılar orada. Ad olsun ki, filan kəs var. Ürəyiniz nə qədər istəyir Jens Andersen-dir, nə bilim Andersen Jens-dir, müxtəlif adlarda əcnəbilər və ya yerlilər olmalıdır ki, sadəcə bu adamların orada funksiyası maaş alıb tənqid olunmaqdan ibarətdir ki, cəmaat üzdə onları görüb tənqid eləsin. Klubun düzəltmək barədə, klubda dəyişikliklər barədə məncə elə bir ciddi düşünən də yoxdur. Ona görə bu minvalla gözləntilər böyük deyil. Əgər real olaraq nəyisə dəyişmək istəyirlərsə, uzağa getmək lazım deyil. Yəni, xoşbəxtlik qapının ağzındadır, sən gedib onu başqa diyarlarda axtarsan. Axı, təcrübə var, axı, illərin belə deyək, arxada qalan nəticələri var. Hamı bilir ki, neftçinin ən yaxşı, ən parlaq dönəmi Sadıq Sadıqov, Tarih Süleymanov vaxtlarında olub. İndi deyək ki, Sadıq müəllim çəkilib biraz kənara. İstəmirsiniz də, məsələn, deyək, Sadıq Sadıqov klub prezidenti kimi gətirəsiniz. Tarih Süleymanov futbol adamı olub, ömrü boyu futbolda işləyib. Sadıq Sadıqov olanda da, olmayanda da. Və inşallah ki, yenə də işləyəcək. Mən ümid edirəm ki, elə bir adam, Yaşar müəllim kənarda heç vaxt qalmayacaqlar. Hansısa bir şəkildə onların təcrübəsindən yararlanacaqlar Azərbaycan futboluna. Amma Tahir müəllimə mən baxanda elə bir neftçini ona yaraşdırıram. Elə bir neftçi üçün biçilib bu adam. Niyə yoxdur? Görürsən, suallar da açıq.